Səfərbərlik haqqında qanunun 3-cü maddəsində göstərilir ki, səfərbərlik ümumi və qismən elan edilir. Ümumi və qismən səfərbərlik bir-birindən fərqlənir. Editor TV xəbər verir ki, bu sözləri Yeni Sabaha hərbi ekspert Üzeyir Cəfərov səfərbərlik haqqında danışarkən deyib. Məlumat üçün deyək ki, artıq Prezident İlham Əliyevin sərəncamı ilə qismən səfərbərlik elan edilib. Qismən səfərbərlikdə yalnız ehtiyac olan ixtisaslar üzrə çağırış olur. Söhbət təbii ki, hərbi ixtisaslardan gedir. Dib işçiləri də qismən səfərbərliyə cəlb edilir. Ümumi səfərbərlikdə isə artıq müəyyən yaş həddində bütün əli silah tuta bilən vətəndaşlar çağırılır deyə Üzeyir Cəfərov bildirib. Əli Abuzər, Editor TV.